Salamlar, herkəsə Fatih Hazırlıq Mərkəzinin məntiq dərsinə xoş gəlmişsiniz. Deməli, adından da bəlli olduğu kimi bugün yəni perimetr sahə olacaq dərsimiz. Mən ona aid sizə test tapşırıqları atmışdım. Və bir də ki, zəhmət olmasa, bayaq dediyimi edin. Yəni, hər kəs kim girirsə izləməyə zəhmət olmasa, like və abunə olmağı unutmayın. Deməli, artıq başlaya bilərik. Çünki, belə deyim də, mən istəyirəm ki, bu onsuz da çox azdır. Neçə dənədir? 56 dənə. 56 dənənin elə 56-sını da izah etmək istəyirəm. Onsuz da azdır, çox az vaxtımız gedəcək. Elə paylaşma icazə verib bu günləri. Aha, deməli, dəqiq baxa görə, hər şey görünürmü? Deməli, baxım görüm, hər şey görünürmü? Biz başlayaq artıq şey. Əla, heç bir problem yoxdur. Aha, deməli uşaqlar, ümumiyyətlə sahə və perimetr deyəndə ağlımıza nə gələcək? Sahə deyəndə biz o figuru müəyyən bir figurlara böləcəyik. Misal üçün, üç bucağa, kvadrata, düz bucağa, dairəyə, yəni mənə yaxın olanlara bölməliyik. Yaxşı mı? Mənə yaxın olanlara, asan olanlara bölüb onların sahəsini tapıb toplayacaq. Perimetr isə hər bir tərəfi tapıb onların cəmini tapmalı. Birinci deyir ki, 1-19 sualları arasında figurun sahəsini tap. Sahəsini tap, lap yaxşı. Bunu bölürük. Mən... Dəqiq özləyim. Deməli, mən bir dənə... Hara getdim mən? Deməli... Qədər. Artıq deməli nə edirəm? Biz bu, əgər sahə deyirsə, bunu mən müəyyən hissələrə bölməliyəm. Mənim üçün lazım olan. Deməli, uşaqlar, əlbəttə bu düz bucaqlıdır. Eyni 6-dır. Uzunluğu isə 12-dir. Onda nə olacaq? S bərabərdir. 12 vur 6. Neçə edəcək? 72. Düzdür mü? İndi aşağıya baxaq. Bax, buradan bura 12 olmalı. Yəni, buradan bura 12 olmalıdır. Əgər bura, buradan bura gedəm. Əgər buradan bura 7 veribsə, deməli bu hissə nə qədədir? 5-dir. Bu bizim 3 bucağımızı düzü. 3 bucağın düsturu necə olur? S bərabərdir 2-də 1, AB və yaxud da ki, AH. Fərq yoxdur. Burada oturacağı vuracağım hündülüyə. Yəni, 4 vur 5 böl 2. 4 vur 5 böl 2 yazacağım. O da eləcək necə? 10. Deməli, 3 bucağın sayısı da 10-dur. Bulan cəmi neçədir? 82. 82. Yaxşı. Sonra ikinci misal. İkinci misalda yenidən biz böləcəyik. Aha. Hə. Deməli, sağ olun, mənim imtihanı 20-sini yazmışdım məndə. Hə, elə sizə görə hamısını izah edirəm onsuz. Deməli, ikinci sual, məncə daha belə yaxşı görünər. Deməli, ikincisini, baxam, belə edirik, düzdür mü? Böldük, sonra bax, bunu biraz da belə bölək, əla. Bunu da belə bölək, düzdür mü? Düzdür, çox qəşək. Deməli, indi baxım, mən bu hissəni tapmalıyam. Bir də... Əslində, mən bunu belə də bölə bilərim. Təxmini baxın, bura 10 cm, düzdür mü? Mənə deyir ki, bax, bunu belə qırıq-qırıq bir dənə xətlə çəkim. Bax, burayla, bura nə olacaq onda? Eyni. Burayla da bura nə olacaq? Eyni, düzdür mü? Bura 400-ə, bura nə olacaq? 4. Ondan 4 çıxan neçədir? 6. 6-ın 2-yə böləndə bura 3,
Burada 3'dür. Deməli, əgər bura 3'dürsə, bura neçə olacaq? 3. Yəni, bu 2 xətlə 3 olacaq. Düzüm. Sonra mən bura 40-40'ları bozum. Bu 4'ü, 3'ü də bozum. Oy, buradakı xətim niyə bozum? Aha, indi baxa. Bu sahənin düz bucaqlığını tapmaq üçün 5 vur 3 neçə eləyəcək? 15. Düzdür mü? 5 vur 3, 15. Sonra bu düz bucaqlığına 2 vur 3, 6, əla. İndi isə bax, burada belə bir figurumuz var. Buradan bura kimi bax, opşi buradan bura 10'dur. Buradan bura 10'dur. Düzü 10'dan 3 çıxanı çədir 7, deməli bura 7'dir. Sonra, bax, opşi hündürlük neçədir? 9. 9'dan 2 çıxan da buradan bura qədər nə qədər qalır? 7. Onu 7 vur 7 neçə edəcək? 49. Buraları poza bizə aynı olmasın. Aha, 49. Sonra indi bu hissəni, hündürlüyü tapmağımıza gəldi sıra. İndi diqqətlə baxın. Bir dənə buradan bura 5-də düzdürmü? Buradan bura 5-dir. Onda buradan bura da 5 olacaq, düzdürmü? Ona 9-dan bura 5 çıxanda neçə qalacaq bura 4? O, əgər bura 4-dürsə, deməli burada 4-dür. Onda bu 3 bucağın da sahəsini 3 vur 4 böl 2. Yəni AB böl 2, 12 böl 2 eləyəcək 6. Sonra bunları 15, 6, 49, 6-nı toplayacağım və cavabı neçə yazacağım? 1, 7, 9, yəni Y variantı. Axır 6-nı qurtarmalıydı. 3, bu ən asanları budur. Əgər bir tərəf A'dırsa, mən belə bölsəm daha rahat olar. Deməli, yəni onu bir dənə kubun sahəsi neçədir? 1 vur 1, 1-dir. Demək, hamısının sahəsi 1-dir. Bir, iki, üç, dört. Bir, iki, üç, dört, beş. Altı, yedi, səkiz, doqquz, on, on bir, on iki, on üç. Yəni, cavab neçə olacaq? 3-də. B, 13. Dördüncü misal. Uşaqlar, əgər nəsə bir rəy yazmaq istəyirsinizsə, zəhmət olmasa, mənə bir əvvəldə məlumat verin. Çünki rəylərə sizinlə baxmaq istəmirəm. Onu samısını zəh edirəm də. Yəni, əvvəldən mənə şəxslə zəhmət olmasa qeyd edeyim mənə. 4. Bunu yenidən bölək. Belə bölürəm. Belə bölürəm. Və bir dəqiqə qırılma yoxdur. Bir dənə rəy bölməsini yazın. Qırılma yoxdur. Sonra belə bölək. Belə bölək. Belə bölək. Belə bölək. Yaxşı mı? Yaxşı. Baxın, buradan bura kimi 9-dur. Və bölündüyü hissələr də görür ki, 2 dənə xətt nədir? Yəni, bir-birinə bərabər. Bu, buna bərabərdir, bu, buna bərabərdir. Yəni, 9 3 dənə parçadan ibarətdir. 9-u 3-ə böləndə neçədir? 3. Deməli, bura 3-dür, bura 3-dür, bura 3-dür. Əgər bura 3-dürsə, 2 xətlilərin hamısını 3 yazacağım. Bura 3-dür, burada 3-dür, burada 3-dür, burada 3-dür. İndi gəl bu düz bucaqlığın sahəsini tapaq. Bax, bu eni 2-dir, uzunluğu 3-dür. 2 vur 3, neçədir? 6. Bu düz bucaqlığın, bu düz bucaqlığı eni. Çünki nə, hündürlük 2-dirsə, bu da 2-dir. 2 vur 3, bu da 6-dir. Əgər bura 2-dirsə, onda burada 2-dir, onda burada 2-dir. Bunu yazdım 2. Yaxşı. Sonra bura 3-dürsə, bax, bura 3-dürsə, onda bununla qarşı-qarşıya olan, bax, bu hissə də 3 olacaq. 3 bucağın sahəsi neçə idi? Tərəflər bir-birinə vurub bölməliydim ki, yəni 2 vur 3, böl 2. 2 vur 3, böl 2. Neçə eləyəcək buranın sahəsi? 3. Bunları tapdıq, qıraqları. Deməli və bir də ki, aşağıya baxmalıyıq. Bax, buraya. 9 deyil, opşi. Bir dənə bunları mən pozum, əlavə hissələri. Əlavə. Deməli, bax, opşi hissəm neçədir? 9-dur. Bax, opşi hissə 9-dur, düzdür, hündürlük. Mənə deyir ki, bax, buradan bura kimi 6-dır. Düzdür, bax, buradan bura kimi 6-dır. Onda bu hissə neçə qalacaq? 9-dan 6 çıxacaq, neçə qalacaq? 3. Deməli, bu nə imiş? Bir kvadrat imiş, yəni 3-ün 3 nisbətində olan bir kvadrat imiş. 3-ü 3-ə vuran neçə edəcək? Bura 9. Burada da 12 idi. 3-ü 3 vuran 9. Ləp əla. Deməli, indi gəlin bu hissəni tapmalıyıq. Neçə olacaq? Bura 3-dür. Bura 2-dirsə, deməli, bura neçədir? 2-dir. Opşi hissə neçə olmalıydı? 9 olmalıdır.
2 üstə gəl 3, 5 edir. 9-dan da 5 çıxanda deməli bu tərəf, yəni baxın bax bu hissə deyirəm. Baba bu quru qalmışam. Bu hissə 4 eləyəcək. Bəs yaxşı, uzunluğu nə qədərdir? Gəl onu tapaq. Bax bu hissəni bayaq tapmışdım 3. Bu hissə ilə də bu hissə eynidir. Bura 3-dür, deməli burada 3-dür. Bura 3 yazmışdım. Bayaq bura 3-dürsə qabaq-qabağa da uzunluğa eyni olacaq 3. Toplayıram 3 üstə gəl 3 üstə gəl 3 üstə gəl 3 12. Eynidəki 9. Daha doğrusu eynidəki 4. 12-nin 4-ə vuranda 48. Və bir də ki, zəhmət olmaz. Həmişə sahəni tapanda belə quru qalın əvvəldə. Mən indi əvvəl quru qalmadım, yadımdan çıxdı. Əvvəldən quru qalın ki, sizi çaşdırmasın. Yəni, biləsiniz ki, hansı-hansı rəqəmlər toplamaq lazımdır. Sonra önce bunları toplayıb cavab A bəndi yazacağım. Beş sadə bir şeydir. Beş sadədir. Bunu əslində mən sizə dünənlərim izah üçün bunu atmışdım. Bunu belə bölürəm. Bunu belə bölürəm. Bu opsiya 7-nin 7-yə olmalıdır. Və burada 2 verilib, düzdür. 7-dən 2 çıxanı neçədir? Başa düşmədim. Nə televiziyam? Anlamadım. 7-dən 2 çıxanı neçədir? 7-dən 2 çıxanda 5-dir. 5-i də burada 2 isə bir-birinə bərabərdir. Onda 5-i 2-yə böləndə bura 2 tam onda 5. Bura isə 2 tam onda 5 edəcək. Düzdürmü? Dahilər adı ilə girmişəm də. Aha. 2 tam 10'da 5 edəcək. Gəlin onda bax bu düz bucaqlığın sahəsini tapa. Burası 10'dur. Yuxarısı 2 tam 10'da 5'dir. Onu 2 tam 10'da 5'e vuranda 25 edir. Eyni bu düz bucaqlı da bu düz bucaqlı kimidir. Burada 25'dir sahəsi. Quru qalaq ki, mən axırda bunları toplayacağım bilim. İndi gəlin bu hündürlüyü. Bax burada ortada düz bucaqlı var. Onu da tapmalıyam. Bax bu hissəsi 2'dir. Bunu özü verib. Bəs yaxşı. Buradan bura qədər olan hissəsinə qədərdir. Tapa. Bax, o bir şey buradan bura 10 deyil mi? Bax, 3 verilib burdandır. 3. Burası da 4'dür. 10'dan 3'nə 4'ün cəmi çıxanı neçədir? 10'dan 7 çıxanı neçədir? 3 edir. Düzdür mən? Bu isə 3'dür. 3'ü 2'yə vuran neçə edəcək bu sahəsi? 6. Sonra mən eləyəcəm bunu. Toplayacağım. 25, 25, 6, 56. A variantı. 6-cı misal. 6-cı misalda bilirsiniz mən necə elədim. Yəni, belə deyim də, mən onsuz ştrixləmiş hissəniz olsun, mən belə eləyədim. O pişi bu düz bucaqlının sahəsindən bu ağ hissəni çıxdım, qaldı bu hissə. Elə daha rahat oldu. Mən o pişi hissəni gəlin tapım. O pişi düz bucaqlı olsaydı neçə olardı? Bura neçədir? Bura 1'dir, düzdür. Deməli, burada 1'dir. Bura da 1'dir. Bura da 1'dir. Onda uzunluq nə qədədir? 2, 1, 1, 1, elədir neçə? 5, 2, 7. Opsi sahəm nə qədər oldu? 28 opsi. Axı, mənə ağ hissələr var. Gəlin onu tapaq, sonra çıxardarıq. Yaxşı, yaxşı. Yeni gəl, misal üçün, bunu bir dənə hissəyə bölüm, bu ağı. Bu kvadratda 1 vur 1, neçədir 1? Deməli, mən bunu çıxacam. Bir də ki, burada belə bir düz bucaqlı var, görürsünüz. Eyni 2-dir, uzunluğu neçədir? 1, 2, 3. 2 vur 3 neçədir? 6. Deməli, 28-dən 1 və 6-nın cəmi çıxanı, yəni 28-dən 7 çıxanı 21 edəcək C variantı. Yoxsa uşaqlar, bayaq elədiyimiz kimi, mən bunu içərisində bölüb toplaya bilərdim ayrı-ayrılıqda. Elə də edə bilərsiniz, fərqi yoxdur. Bu 7, elə bayaq burada bir AA başa salmışdım, onun kimidir. Burada hər bir tərəf nədir? Hər bir tərəf. Hər bir tərəf məndə, elə belə bölsəniz də tapa bilərsiniz. Hər bir tərəf məndə 1 santımdır. Yəni, onda bir dənə kubun sahəsi neçə olacaq? 1, çünki niyə 1 vur 1, 1 idi. Yəni, bunlar bir-bir sayacaqsınız da bu qədər. Şəhə. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 9 üstə gəl 6, 15 eləyəcək 7 variantı, 8, 8, bu kvadratdır, 3, burası 3-dür, burası da 3-dür, 3 vur 3, 9, bu da kvadrat, 2 vur, 2 neçə edəcək, 4, bu da balaca bir kvadrat, 1 vur 1, 1,
Bu hissəsi 4'dür. Bu hissəsi 4, 4 vur 4 neçədir? 16. Bunları topla. Bu qədər sayda. 10 üstəgəl 20, 30. C variantı. Dokuzuncu misal. Dokuzuncu misalda. Burada bir daha uşaqla sizden bir tane söz soruşum. Siz burada 24. sualı, 24. sualı oradaki variant kimi düz tapmışsınız. 24. sual. Yazanlar mənə bir xəbər versinlər. Yaxşı mı? 24. sualı indi bir dənə baxaq görək. Daha da 9'a baxaq. Bura bir düz bucaqlı düzdür. Aa, bir dənə gözlüyün. Aha. Hə, 9-cu sual deyirdim də. Demək, yuxarısını ayırdım. Bir düz bucaqlı alındı. Eyni 2-dir, uzunluğu 3-dir, 3 vur 2 elədir 6. Sonra gəl buranı tapaq. Burası 3-dür, burası 3-dür. 3 vur 3 neçədir? 9. Aha, 9. Sonra indi gəl bu hissəni tapaq. Burası 6-dır. Burası da 6'dır. Bu da kvadratdır. 6 vur 6, 36. Sonra bunları toplayanda 36 üstə gəl 15. Eləcə 54. D variantı. Yox, bir də gözlə. 36. Harasını səhv topladım ki? 36 üstə gəl 6. Neçədir? 42. 42 üstə gəl 9. 51. Mən niyə bunu səhv topladım? Cavab 51. A variantı. A variantı. Sonra 10-cu misal. 10-cu misal. Bu da çox sadə bir misallardan biridir. Buranı tapsaq 2 vur. Oy, buranı yox. Obşu bu hissəni tapaq belə. Baxın uşaqlar, bu kvadratı tapsaq, burası da 2-dir, burası da 2-dir. 2 vur 2, 4 edir. Sonra bu balaca kvadratı tapsaq, 1 vur 1, 1 edir. Bu balacanı da tapsaq, 1 vur 1, 1 edir. Burada belə bir düzbucaqlı var. Buranı deyirəm. Hətta buranı da deyə bilərəm. Pozulmadı. De bax, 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 buranı deyirəm. Bax, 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 buranı. Buranın uzunluğu 3 cm-dir. Çünki nə 2 üstə gəl 1, 3 cm-dir. Burası da 1-dir. 3 vur 1, 3-dür. Burada balacı bir kvadrat var. Neçə cm-dir? 1 vur 1, 1-dir sahəsi. Uşaqlar, bu çox rahatdır. Çünki nə 1-də axı, yəni hər tərəfi. Bura 1-dirsə, indi gəl uzunluğunu tapa. Bax, bunu belə təxmin olaraq, bura neçədir? 1. Sonra bura neçədir? 1. Bura neçədir? 1. Onda neçə olur bura? 3. Deməli, sahənin sabdan neçədir? 1 vur 3. Neçə eləyəcək? 3. Sonra bunları toplayalım. 4 üstə qəl 3, 7. 7 üstə qəl 1, 8. 8 üstə qəl 1, 9. 3 üstə qəl 1, 10. 10 üstə qəl 3, 13. B variantı 10-da. 11. 11-də yenə bu da asandır. 1 vur. Tərəflər 1-dir, elə bir. 1 vur 1, 1-dir. Sonra gəl buranı tapaq. Bura 3-dür, bura 1-dir. 3 vur 1, 3 edəcək. Sonra bura 1 vur 1, 1 edəcək. Sonra gəl buranı hesablayaq. Bura 2-dir, bura 2-dir. 2 vur 2, 4 edəcək. Sonra indi gəl buranı tapaq. Bura 1-dirsə, bura da 2-dir. Çünki niyə? 1, üstə gəl 1, 2. 1, 2-yə vuranda 2 edəcək. İndi buranı tapmağa gəldi. Bura necə tapılır? Bax, ündürlük neçədir? 2-dir. Bura 2-dirsə, deməli, bura da 2-dir. Düzdür mü? Eyni ündürlükdədir. İndi bəs bura neçədir? Buradan bura 2-dir. 1 santımda artırılıb, 3 olub. 2-ni 3-ə vuranda 6. Bunlar toplayanda 10, 15, 17. D variantı 11-də. 12. 12-də belə deyim də, məndən sizə məsləhət, bunların içərisində olan kubları sayırsınız. Neçədəndir? Sonra belə deyim də, bir dənə kubun sahəsi neçəyə düşür? Elə bir hərəsi iki tərəfdə 2 vur 2 neçəyə düşür? Bir kubun sahəsi 4-də, düzdür. Bütün kubları hesablayıb, sonra 4-də vuracam. Yaxşı mı? Çünki elə bir birinin sahəsi 4-dürsə, misal üçün deyək, 10 kubun sahəsi neçədir? Elə təxmini gedəcək. 1, 2, 3.
4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16 tane kub var. Eğer birinin sahesi 4 ise 16'nınki, 16 kubun sahesi neçədir? 64'dür. C variantım. 13. 13. 13'də belə bir düz bucağı ayırdıq. 2 vur 2 neçədir? 4. Burası hesablandı. Yine buradansını. Burasını. Deməli, getdi. Bak, bir dən bura düz bucağını hesablayaq. Düz bucağını niyə görə? Baba, bir dən bak, bu uzunluğu hesablayaq. Burası 4'dür. Bura 2'dirsə, deməli, bura neçədir onda? Baba, bu hissə neçədir? 2'dir. Onda 4 üstə gəl 2 neçə olacaq? 6. Yaxşı mı? 6. İndi mən bu hissəni tapmaq istəyirəm. O pi hissə 5'dir, düzdür. Bu, bak, bura əgər 2'dirsə, bunun qarşı tərəfdə 2'dir. 5'dən 2 çıxanda bu hissəyə neçə qalır? 3. 3 vur 6 neçə edəcək? 18. Buranı tapdıq. Nə qulaq as? Mən deyirəm ki, bak, bu hissəni tapmaq istəyirəm. O pi hissəm 8 idi. Lakin, bak, bu hissə 6 verir. Yəni, bak, bura kimi. 8'dən 6 çıxanda bu hissəyə 2 qalır. Sonra bura 3'dürsə, onda burada 3'dür. 3 vur 2 böl 2. Yəni, 3 bucan sahı S bərabər 2 də 1 AB'dir. Yəni, bir-birinə vurub 2'yə bölürük. 3 vur 2 böl 2. O deyilir 3. Sonra 3'ünü də toplayıram. 18 əgər 4, 22 əgər 3, 25. C variantım. Xahiş edirəm. Nəyəsə başa düşməsiniz, təzdən qulaq asa bilərsiniz. Yaxşı, bu düz bucaqla hesablayaq. Burası 3'dür, burası 2'dir. 3 vur 2, 6. Burası. Burası 3'dür, burası 4'dür. 3 vur 4, 12. İndi bu hissəni tapmağa gəldi. Bir dəqiqə. Bağışlayın. Uşaqlar, aha, səsim qayıtdı mı geri? Problem var. Zəhmət olmasa bildirin. Öz səsimə də baxım. Bir dəqiqə, yoxlayaq. Deməli, nə deyirdi? Hə, burada qalmışıq da. Bura 6 elədi, bura 12 elədi. Öz səsim gəlir. Hə, vəsə. Deməli, bax. Mən buranı tapmalıyam da. Çünki niyə? Hündürlük verilib 96. Mən buranı tapmalıyam. Buradan bura 2-dir. Bəs buradan bura kimi neçədir? Qarşı tərəfdə bura 3-dürsə, deməli bura da 3-dür. 2 nə üçün cəmi 5. 6 vur 5 neçə edəcək? 30. Bunlar toplasam. 30 üstə gəl 6, 36 üstə gəl 12, 48. D variantı. 15. 15. Uşaqlar, bunu bilirsiniz, o bayaq 12-ci misal var ya, necə kubları bir-bir saydığı. Gəl, onu da biz belə sayaq, sonra 4-ə vuracaq. Çünki niyə? Bir kubun sahəsi nə qədərdir? 2 vur 2, neçədir? 4-dür. Yəni, bir kubun sahəsi 4-dürsə, deməli, neçə kub varsa onu 4-ə vuracaq. İndi, bax, belə ayrım. Yəni, bəlkə də indi bəziləriniz bunu düz bucağa ayırıb. Belə daha maraqlıdır, daha yaxşıdır. İndi kim əlbəttə ki, necə istəyirsə edə bilər. Bir, oy, yəni uşaqları heç vaxt misal üçün sahə və yaxud perimetrdə kiməsə deyə bilməz ki, mən belə həll edirəm, bu həll düzgün. Xeyr, bunu kim istəyir, həll edə bilər. Əsas odur ki, misal düzgün olsun. Bax, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13 dənə kub var və hərəsi də 4, sahəsi 4-dür hərəsinin. 12-i 4-ə vurub 52 edəcəm. D variantı. Yaxşı. 16-cı misalımız. 16-cı misaldır. Gəlir, problem yoxdur. Çox sağ olun. 16-cı misalda, bax, bunu belə böldürüb, belə bir 3 bucaq alınır.
Bunu belə böləndə burası belə bir düzbucaq alınır. Salam uşaqlar. Bunu belə böləndə bir yuxarıda kvadrat alınır. Sonra 16-cı misal düzdür. Sonra bunu belə böləndə belə bölüb, sonra da bax belə bölürəm. Sonra da bax belə bölürəm. Belə bir şey böldüm. Yaxşı ama bu hissəni tapaq. 2 vur 2 neçə edəcək? 4. Burası rahat. İndi burası. 4 vur 4. Çünki hardan bildim 4'dür bu hissədə. İndi onu izah edim sizə. Bak, buradan buraya 2'dir isə, buradan burada 2'dir. 2 üstə gəlir ki, ona görə 4 yazdım. 4 vur 4, 16'dır. Bu 16'sa, bu da 16. Çünki eynidir. Lap yaxşı. Lap yaxşı. İndi istəyirəm ki, mən buranı tapım. Bu düzbucaqını tapım. Buradan buraya 2'dir. Buradan burada 4 olacaq. Çünki ne? Buradan buraya 2'dir isə, bu da 2 olaraq 4 olacaq. 2'ni 4'ə vurub 8 yazacağım. İndi mənə bu hissəyə 2 alın. Düzü 6'dan 2 çıxanda bu hissəyə nə qədər düşür? 4 düşür. Deməli, oturacağı 4'dür. Hündürlüyü də bayaq demişdim, 4 idi. Bunlar bir-birinə vurub 2'ye böləcəm. Çünki 3 bucaqda tərəflər 2'də 1 AB və yaxud 2'də 1 AH, 2'də 1 BHB, 2'də 1 CHC olur. 4 vur 4 bölü 2, 16'ın 2'ye böləndə 8 eləyəcək. Sonra bir də düz bucaq, bura qaldı, düz bucaqlı. Eyni 2'dir, bəs oturacağı nə qədərdir? İndi qətnə baxın, bak, belə qırıq-qırıq, buradan bura qədər 1 kim var. Baba, buradan bura kimi 1-2 kim var. Bunu elə bir aşağı sürüşdürəm də öz fikrimdə. Buradan burada 1-2 kim var, buradan burada 1-2 kim var, düzdür. Deməli, 4 hissə, 4 ikilikdən ibarət. Yəni, neçədir? 8. 8-i 2-yə vuranda bura nə qədər edəcək? 16. Bunları toplayanda 3 dənə 16-ım 48, üstə gəl 4. 52, 52 üstə gəldi 16, 68 Y variantı. Hala. Bir də ən sonda 24-ə baxacağım. Nəsə. 17. Deməli. Bu nə verilib ki belə? Bunu mən bir hissəyə bölməliyim. Bak, bunu belə bölüm ki, burada bir üç bucaq yaransın da. Yəni, belə bir şey. Yaxşı. İndi... Bax, bura 9'dur. Buradakı 2'dir. 9 vur 2. Bu düzbucağın sahası neçədir? Neçə edəcək? 18. Düz demə. 18. Yaxşı. Bunları mən pozum. Bu hissələr. İndi bax, belə bir şey deyim. Mən deyirəm ki, bəs yaxşı. Bu hissənin tərəfi nə qədərdir? Mən də hündürlük bilirəm ki, bu hündürlük, bax, yəni buradan bura kimi hündürlük 9 santımdır. Əgər bura kimi 6 veribsə, deməli... Bura kimi nə qədər çatışmır? 3 çatışmır da. Yəni, bura nə qədər olur? 3. Yəni, 9-dan 6 çıxıram. Bax, bu hissəyə 3-dür. Onda, gəl bu düzbucağın da var. 4 vur 3 neçə edəcək? 12. 12. Aha, 12. Sonra mən buradakı ortadakı düzbucağını tapmaq istəyirəm. Necə? Bu uzunluq 4-dür. Bax, buradan bura kimi ödülür. Nəticə santımdır? 6. 6-dan 2 çıxan da bura nə qədər qalır? 4 qalır. Düzdür mü? 4 qalır. Onda 4 vur 4. 4 vur 4. Bura neçə edəcək? 16. Qaldı mənim buradakı düzbucağım. Burada da daha rahatı. 6 vur 7. Eləcək 42. Ha, burada qalır bir. Hətta 3 bucaq. 3 bucaq da indi necə? Bax, buradan bura kimi 7'dir. Məndə buradan bura kimi 4 verib. Onda 3 bucağın bu hissəsindən qalır. 7'dən 4 çıxandı. 3. Mən olsa hündürlüyü tapmışdım da. Bəyax hündürlüyü axı 3 idi bax. Bu bir tərəfdə axı 3 tapmışdım, düzdür. Deməli, burada 3'dür də. 3 vur 3 böl 2. Yəni, 2'də 1 A, B. Yəni, oturacaq vur hündürlük. 3 vur 3 neçədir? 9. 9, 2'ye bölən 4 tam 10'da 5. Sonra bunları neyəcəm? Toplayacağım. 12, 42, 54. Də gəl neçə? 34. 54, 34. 88. Orasınsa hesablamadım. Deməli, biri 12'dir, biri 42'dir, biri 16'dir, biri isə 18, biri isə 4.5. Hə, də bir şey. 88 üstə qədər 4.5 edəliyə 92.5 B variantı. 18. 18-ci misalda bunu belə deyim də, obş hissəni mən hesablayaram, bunu düzbucaqlı formasına gətirərəm özüm. Sonra ağ hissələri çıxanda burada qara hissələr alınacaq.
Aha. Deməli 18-də yenə də bütün bir sahəni tapıb ağlara çıxacaq. Aha. İndi bütün sahə 8 hündürlükdür. 5 tək uzunluğu 8 vur 5 normalda 40 olmalı isə cəla burada ağ hissələr var. Ağ hissələr görə nə qədər olacaq? Yəni ağ hissələr çıxacaq. Bura 3-dür, bura 2-dir. 3 vur 2 6, burada eynən 6. Onu 40-dan 6-ları çıxacağam. Yəni 40-dan 12-ni çıxacağam. Neçə eləyəcək? 28. A variantı. 19. 19. Deməli, bu hissəni tapaq birinci. 4 vur 3, 12. Bu da onun kimidir. 4 vur 3, 12. İndi, bax, buradakı bu hissəni tapmaq istəyirəm. 4, bax, buradan bura 3-dürsə, buradan bura 1 olacaq. 4 vur 1 nə qədər olacaq? 4. 4. Sonra, indi bu hissəni tapaq. Baba, burada 3 bucaq. Əslində, başqa cür də rahat tapa bilərdim. Neyse. Gəl, başqa cür tapaq. Buradakı 4-ü tapmayaq. Düz bucaqlı kimi tapaq. Baxın, uşaqlar, belə demək istəyirəm. Bunu belə uzadım. Belə bir yekə bir, uzun bir düz bucaq olsun. Düz demə. Burası 4-dür. Bəs uzunluğu nə qədərdir? Bax, 4-dən 3 çıxanda bura 1 qalmışdı. Buranı bildim. Bura 3-dürsə deməli, bura da 3-dür. Bura 3-dürsə deməli, bura da 3-dür. 1, 3, 3 neçədir? 7. 7-nin 4-də vuranda bu opsiya düz bucaq neçədir? 28. Bura tamam. İndi keçirik bu hissəyə. Burada 3 bucaq hissəsi var. Düzdür. 3 bucaq. 3 bucaq hissəsində oturacaq 3-dür. Çünki bura 3-dürsə, deməli burada 3-dür. Hündürlük neçədir? Bura 3-dürsə, burada 3-dür. 3 vur 3 neçədir? 9. 9-un yarı 4.5. Onu bütün 3 bucaqlar ilə 4.5-dir. Bax, burada da biri var. Bu da 4.5-dir. Burada da biri var. 4.5. Çünki uzunluqları eynidir də. Və bunları hamısını toplayırıq və axırda cəmi yazacağıq. 70. Aha, artıq bu nədir? 20-24 sahələrin fiqurunun rəqlənmiş hissəsini tapaq. Hə, yenə sahədir də. Yaxşı. Deməli, yaxşı, buranı tapaq. Bu nədir belə? 10. Burası 5-dir. Çünki niyə? 10-un 2 yarısı var. 5, 5, bura düşür. Bura 5-dirsə, deməli, burada hündürlük 5. Onca bütün 3 bucaqlar hamısı eynidir. Birinin sayısını tapsam, 3-ə vuracaq. Deməli, 3 bucağın sayısını tapmaq üçün eynirlər. Oturacaq, vurula hündürlə. 5 vur 5, 25. 25-in 2-yə bölünəcəkdir. 12, 10 da 5. 3 dənədir də, 3 bucaq. 12, 10 da 5-i. Baxışın. 12, 10 da 5-i 3-ə vuranda 37, 10 da 5. D variantı. Deməli, indi 21-ə baxaq. 21-də, belə deyək, hər bir dama neçə santımdır? 1 santım. Onu necə edəcəyik? Çünki 6 dənə, bax, 6 santım verir və neçədən dama? 1, 2, 3, 4, 5, 6. 6-dan 6-dəyə böləndə, deməli, hərəsi 1 santımdan ibarət imiş. Və sonra, mən bunu 3 bucaq kimi hesablayasam, yəni, heç deyək ki, rombun sahəsini bilmişsin, 2 yerə böldə. Bu 3 bucaq. Oturacaq neçədir? 1, 2, 3 santımdır. Hündürlüyü neçədir? 1, 2, 3-dür. 3 vur 3 böl 2. 9-u 2-yə böləndə 4.5. Bu 3 bucaqla da eynidir. Bax, bu da onun kimidir. 4.5 bu da. Bu da onun kimidir. Baba. Hətta bunu qəbul eləyək. Bu böyük 3 bucaq kimi nəzər alaq. Daha rahat olsun. Oturacaq 1, 2, 3, 4, 5, 6. Riyaziyyat deyə bu uşaqlar. 6 vur. Hündürlük neçədir? 1, 2, 3 böl 2-yə. 6 vur 3 böl 2. 18, 2-yə bölün 9. Və bu üçün də cəmini tapıram. 9 cəqədə 4.5, 3 cəqədə 4.5. Deməli, o da ki, eləyir 18. Yirmi iki.
22. Uşaqlar, gəlin, bax, belə bir şeydir. Mən bütün sahəni hesablayıb 2-yə bölə bilərəmmi? Niyə görə? Bax, bu, deyək ki, bu iştirixlənmiş hissəni burada təsəvvür eləyib, buranı silirəm. 13 bucağın yarısı deməli iştirixlənmiş olub da, düzü. Oturacaq nə qədərdir? Adi bərabər D-si yazıb. Yəni, bura 4, burada 4. Heç lazım deyil. Mən elə bir dənə təkcə bu yarım 3 bucağı hesablasam, mənim üçün yaxşıdır. Adi 4-dür də, düzü. B-yə D nə qədərdir? 9. 4 vur 9, böl 2. O da eləcək necə? 18. D variantı. Heç mən yarısını, bu birisini şeyi hesablamadım da. Niyə edəm ki, ağda onsuz. 23. 23-də hər birini... Aha. Deməli, 23-də isə hər bir damağın 1 cm. Çünki nə A veribsə, əmsalı 1 deməkdir. Deməli, gələn birinci bunu belə rahatlıqla nəyə ayıra bilirsə ayıraq. Deməli, 1, 2, 3, 3 santim, hündürlük 1, 2, 3, 4, 4 santim. 3 vur 4 neçədir? 12. Tamam. Deməli, burada belə bir, baxın, elə bir damın çardağına oxşar bir 3 bucaq var. Oturacaq 1, 2, 3, 4-dür. Hündürlük nə qədərdir? 1-dir. 4 vur 1, böl 2-dir. O da eləcək neçə? 2, bu 3 bucaq. Sonra burada belə bir balaca 3 bucaq görürsünüzmü? Bax, hündürlük nə qədərdir? 1, 2-dir. Oturacaq nə qədərdir? 1-dir. 2 vur 1, böl 2. Neçədir? 1 santim. Dostu, sahəsi 1. Eyni bu 3 bucaq da elədi. O da 1-dir. Sonra bu hissəyə gəldi. Bu hissədə isə, baba, buranı 3 bucaq kimi götürəm. Oturacaq 1, 2, hündürlük 1, 2, 2 vur 2, böl 2. 4, 2 bölünü 2 eləyir. Düzdür. Sonra, burada elə eləyək ki, bizim üçün sadə bir şey alınsın da. Bax, bura belə deyim də, bax, balaca hissə var, balaca. Bura 0,5-dir, onu belə qeyd edirəm. Sonra, bax, bu hissə var, bax, bu kvadrat. O 1-dir, çünki 1 vur 1, 1 edir. Sonra indi gəl, buradakı belə bir 3 bucaq var, uzun. 1, 2, 3-dür uzunluğu. Oturacaq nə qədərdir? 1-dir. 3-ü 1-ə vurub, 2-yə böləcəyik. O da eləyir, 1,5. Sonra, indi bura gəldi. Burada yekə bir 3 bucaq var. Görürsünüz, bax belə, bax bu. 1 santım, 2 santım, 3 santım, 4 santım. Hündürlük nə qədərdir? 1, 2-dir. 4-ü 2-yə vurub, 2-yə böləcəm. O da eləyəcək 4. İndi mən bunları tapdıqlarımı toplayıram. 4 üstə gəl 2, 8. 8 üstə gəl 1, 9. 9 üstə gəl 1, 10. 10 üstə gəl, burada 2-m var. 2 üstə gəl 4, 6. 6 üstə gəl 1, 7. 7 üstə gəl 1, 8. 8 üstə gəl 2, 10. 10 üstə gəl 2, 12. 12 üstə gəl 1, 13. 13 üstə gəl də 12, 25 etməlidir. İnşallah düz toplamışamdır. Bunu əslində, bunu sizə dünənlərim izah etmişdim. Baxım, görüm 25-də cavabı. Görüm, harasını. Neçədir bu? 23, bəli, 25-də. Sonra, 24 ən sona qalsın. Orada görüm, nə səhvlik var. 24, sizin rəylərinizə də baxım. Salam, uşaqla. 25-ci misala keçirik. Dəqiqəsin.
Deməli, burada deyir ki, SN böl SN. Yəni, birinci SN'in sayısını tapıb, sonra SN'ə böləcəm. Burada hər bir dama 1 santimdir. Yəni, bu çox rahat bir şeydir. Getdik. Buranı tapıraq. Birinci bu üç bucağı tapacaq. 1, 2, 3. Düzü oturacaq necədir? 1, 2-dir. 3 vur 2, böl 2. Neçə edəcək? 3. Sonra bu hissəyə baxa. Baba, buradan bura kimi. Bu üç bucağa. Oturacaq. 1, 2, 3-dür. Hündürlük. 1, 2-dir. 3 vur 2, böl 2. Eləyəcək 3. Sonra bu üç bucağı tapaq. Bax bunu. Oturacaq 1-dir. Hündürlük 2-dir. 1 vur 2, böl 2. Eləyəcək 1. Sonra burada belə bir balaca bir kvadrat var. Düzdür. 1 vur 1 neçə eləyəcək bunun sahəsi? 1-dir. Sonra burada 2 dənə belə bir üç bucaq yaranır. 1 budur. Bir də ki, bu birisi de. Ne bileyim, bunu hesablayaq. Oturacağı 1-dir. Hündürlüyü 1, 2 santim. Yəni, 2-ni 1-ə vurub. 2-yə böləcək. O da eləyəcək 1 santim. Bu da onun kimidir. Görürsünüz, baxın. Hündürlüyü 2-dir. Oturacağı 1-dir. O da onun kimidir. Yəni, o da 1 santim. Bunlar toplayanda 3 üstə gəl 3, 6 üstə gəl 1, 7, 1, 8, 8 üstə gəl 1. Bax, bunlar toplayan neçədir? 10 edir. Deməli, birincinin sahəsi 10-dur. Bunları artıq silək. Aha, bu birisini də qırmızı ilə yazaq. Deməli, SN-i tapaq. SN-də, deməli, gəlin birinci bu sahəsini tapaq, bunu üç bucağın. Hündürlüyü 2-dir, oturacağı isə 3-dür. 2 vur 3, böl 2. Eləyəcək 3. Burada belə bir ortada, belə bir düz bucaqlı görürsünüz, düzdür mü? Oturacağı 1-dir, hündürlüyü 3-dür. 1 vur 3, 3-dür. Burada belə bir balaca 3 bucaq var, yarım çıx. 0,5-dir. Çünki niyə? 1 vur 1 böl 2 eləyir neçə 0,5 və yaxud da kvadratın yarısıdır. Yəni 1 böl 2, 0,5. Sonra burada belə bir 3 bucaq var. Bundan bayaq da hesablamışdıq. Oturacağı 1-dir, hündürlüyü 2-dir. 1 vur 2 böl 2 eləyir 1. Bu da onun kimidir həmçinin. Görürsünüz? O da 1-dir. Bir də yuxarıdakı qaldı. Bax, bax, bax bu. Oturacağı neçədir? 1, 2, 3. Hündürlüyü neçədir? 1 santim. 3 vur 1, böl 2. Eləyir neçə? 1,5. Topluyuruq. Bu neçədir? 1,5, 0,5, 4, 5, 6. Neçə? 1,5, 2, 3, 4, 10. Bu da 10 edir. Düzdür. Deməli, SM 10'dur. SN də 10'dur. Bəyəkini 10 aldıq. Bu birisini də 10 aldıq. Onu ona böyle neçə edəcək? B variantı. Sonra 26. 26'da yenə hər bir santim neçə santimdir? Hər bir tərəf neçə santimdir? 1, çünki x verib. 1, 2, 3 oturacaq. 1, 2, 3, 4, 5. Düzdür. 5 vur 4 böl 2. Daha doğrusu 5 vur 3 böl 2. 4 aradan çıxdı. Oturacaq 3 idi. Elədi neçə? 15, 2-yə böləndə 7,5 bu sahə. Sonra gəlin bu 3 bucağı tapaq. Daha doğrusu, bu üç bucağı tapaq. Oturacağı 1,5. Çünki niyə? Buradan bura 1-dir. Bu isə 1,5 yarısı qədərdir. Burada 1, 2, 3, 4, 5, 6 santimetrdir. 6 vur 1,5 bölü 2. Bunu da 6-ın 2-yə böləndə 3. 3-ü 1,5-ə vuranda 4 tam. Nə deyirəm mən? 3-ü də 1,5-ə vuranda bəli 4,5 edir. Yuxarıdakı 3 bucağı hesablayaq. Bax bunu. Oturacaq 1, 2, 3, 4. Hündürlükdəki 1. 4 vur 1 böl 2. Elədi 2. Sonra burada belə bir hissə var. Düz bucaqlı. Oturacağı 2-dir. Hündürlüyü 1-dir. 2 vur 1. Elədi 2. Bir də 3 bucağım var burada. Oturacağı 1-dir. Hündürlükdəki 1, 2 santimdir. Yəni, 2 vur 1, böl 2 edəcəm. O da eləyəcək 1 santim. Daha da sahəsi 1. Sonra bunları toplayacağım. Bununla bunu toplayanda 12. Üstə gəl 5. Eləyəcək cavab 17. Asanları keçəcəm uşaqlar. 27 santı
Çox üzərində dayanmayaq. 27 saatdır. Onun zəhmət olmasa özünüz eləyin. 28. Hə, 28-dən indi baxıb çətin kimi görə bilərsiniz. Amma ki, o da asandır. İndi onu edək. Aha. 28-də bilirsiniz nə eləmək olar. Bütün sahəni tapıb, bu ağları çıxıb, bu onda ştrixləmiş hissələri tapa bilərəm. Qara hissələri. Çünki bilirsiniz nəyə, buradakı biraz füqə biraz anormaldır da bu qara hissə. Ən yaxşı da içərisindəki ağ hissə qəşəyidir. Düzdür, yəni ağ hissələr çıxanda qara hissələr qalır. Ümumiyyətlə, birinci baxa görə hündürlük nə qədərdir? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 santimdir hündürlük. Kvadratda yəni ki. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Deməli, mənim bu kvadratıymış. Onun 10-adır. Yəni, 10 vur, 10 nə qədər eləyir? 100. Yaxşı mı? İndi mən ağ sahələri tapıb, onsuz da 4 dənə çubucaq verir. Baxın, bunlar. 4 dənə çubucaq var. 4 dənə çubucağın sayısı. 1 dənə çubucağın sayısı onsuz bir-birinə bərabərdir də. Birini tapsam, elə 4-də vurub, onu çıxacam. Bax, bunun oturacağın içəri 1, 2, 3, 4-dür. Hündürlük 1, 2, 3, 4, 5. Deməli, 4 vur 5, böl 2. Neçə eləyəcək? 10. Deməli, hər ağ uçbucaq 10 imiş. 10, burada 10, burada 10, burada 10. 100-dən 40 çıxanı, çünki 10, 10, 10. 100-dən 40 çıxanı qaralanmış hissələr nə qədər qalır? Sə 60. 29. 29 uşaqlar, bəyəxki kimi eləyə bilər ki, yəni, bax, bu qara hissəni, qara hissəni, əslində, o qədər özümüzü çaşdırmada gərək yoxdur. Yaxşı, heyb yox, uçbucaq, uçbucaq eləyətlə nə olacaq? Hündürlüyüm 8-dir, çünki əgər bura 8-də, bura da 8-dir. 8 vur 8, 64. 64-i 2-yə böləndə 32. Deməli, bir üçbucağın sayısı 32-dir. 4 dənə də eyni üçbucaq verildi üçün, yəni 32-ni 4-də vuracam. Cavab eləyəcək. Necəsəm? 128-B variantı. 30, bu nədir? Qaralanmış hissələr uşaqlar, bax, bunlardır ya. Çox sadə. Burası 2-dir, burası 2-dir. Düzdür, 2 vur 2, böl 2. 4, 2, böl 2-dir, 2. Deməli, bir çubucan sayısı 2-ymiş. Bura 2-dir, bura 2-ymiş. Eyni daxil tərəflə, bura 2-dir, bura da 2-dir. Yəni, 4 dənə 2. Neçə eləyəcək? B. 30 getdin, 31. 31-də. Aha, hələ ki, sahədən çıxa bilmədik biz. 31, deyək ki, tərəfi 1 santımdır və otur, tap. Oturacağım içədə 1, 2 santım. Düzündürlük neçədə? 3 santım. 3-ü 2-yə vurub, 2-yə böləcəm. Eləyəcək 3. Yaxşı, burası 1, 2, 3, 4-dür. 1, 2, 3, 4-dür. 4 vur, 4 böl 2. Elədi 8. Burası 1, 2, 3. Bax, bu 3 bucağı tapacağım. 1, 2, 3, oturacaq. 1, 2, 3, 4, 3 vur 4, böl 2, elədi 6. Yaxşı, deməli, buranı 8 tapdıq, buranı 6 tapdıq, buranı 3 tapdıq. Sonra, indi gəl buranı tapaq. 1, 2, 3, 4, hündürlük dedik ki, 2-dir. 4, 2 vurub 2-yə böləndə neçədir? 4-dədir. İndi bu hissəni belə hissəyə böləcəm. Bu düz bucaqlıdır. Oy. Biraz pis gibi oldu. Hə, burada düz bucaqlı var, düzdür. Burası 1-dir, burası 2 santımdır. 1 vur 2-yə neçədir? 2. Sonra bu hissəyə baxaq. 1, 2 santım, 3 bucaq yaranıb. Bax, burada arasında 3 bucaq var. Oturacaq 1, 2-dir, hündürlük də 2-dir. Onu 2-ni 2-yə vurub, 2-yə böləcəm. O da eləcək necə? Bu da 2-dir. Sonra toplayacam bunları. 2 üstə gəl 2, 4, 4 üstə gəl 8, 12, 12 üstə gəl 3, 15, 15 üstə gəl də burada neçə var? 10 var, eləyir 25 də variantım. Bu da onun kimi bir tipdir. Bunu isə, bax, bunu böləndə, hərəsi 1 santımda. 1, 2, 3 tərəfidir, burası da 1-dir, yəni 3-ü 1-ə vuranda 3. Burada belə bir 3 bucaq var. 1, 2, 3-dür. Hündürlük 1, 2, 3-dür. 3 vur 3 bölü 2. 4 tam 10 da 5. Burası burada belə bir çubuca var. 1, 2, 3-dür. Hündürlük
1, 2'dir. Oturacak 3'ü 2'ye vurup böleceğim 2'ye. Diyecek 3. Sonra. Burası. Bak. Burası bak. Burada balaca bir kvadrat var. 1 bölü 1 neçedir? 1. Burada yarım çok uç bucak var. O ise 0,5'ti. Yani yarıya bölümde 1, 2. Sonra. Aslında ben niye böyle elədim? Eyvi yok da. Bak bu hissiyanı tapacağım. Burada böyle bir kvadrat var. 2 vur 2 neçedir? 4 edir. Burada böyle bir 3 bucak var. Çox böldü mü? Eyvi yok. Burası 1, 2'dir. Burası 1, 2, 3'dür. 3'ü 2'ye vurup 2'ye böləcəm. Burası 3'dür. Bir anda burada böyle bir baş hisse kaldı. Oturacağı 1 santim, 2 santim. Hündürlüğü 1'dir. 2'ni 1'e vurup 2'ye böləndə eləyəcək 1. Sonra bunlar toplayanda 32'dir. Cevap A variantı eləyəcək. İnşallah düzgün hesablanım burada. İnşallah səhvli olmaz. Gözü görüm. Orasını arasında səhv etdim ki mən. Bir daha xahiş edirəm uşaqlar. Baxım görüm. Harada səhvli oldu ki bəyə. 3 vur 1, 3 düzdür. 2 vur 3 bölü 2. Burası 3 düpbədir. 0,5'dir. Bura 1'dir. Bura 4'dür. 2'ni 1'e vurup 2'ye böləndə 1'dir. 3'ü 2'ye vurup 2'ye böləndə 3'dür. 1, 2, 3. 1, 2, 3, 9'u 3 çeki vurup 4,5. Ayla da düpbədüzdür. Sonra bunu da toplayıp cevabı yazacağız. Yaxşı mı? Sonra 33. 33 uşaqlar artıq siz eləyin. Yəni sadəcə burada qaraları toplayın da. Yəni hər bir bir tərəfdəki 1 santim. Çünki niyə? Əgər buradan bura 4 veribsə, deməli 4-ü 4-ə bölüb 1 yazacağam normal olaraq. Sadəcə orada kubları toplayın, orada sənin cavabın eləyəcək. Bu qədər. 34. Əgər hardasa hesablama səhvi falan varsa, yəni onu özünüz düzəldin, xahiş olunur. Gözümdən qaça bilər. Buranı tapaq. Bura 2-dir. Bura 2-dir. 2 vur 2 böl 2. Elədi mi sənin üçün? 2. Yəni 2-ni 2-yə vurub 2-yə böləndə. 2 vur 2 böl 2. Elədi 2. Sonra bu da var. Eyni ilə buna sahəsi 2-dir. Lakin bu üç bucağı görürsünüz. Bu üç bucağın bir yarısıdır. Əgər bu 2-dirsə yarısı nə qədər olacaq? 1. Buna cəmi 5. Sonra 38-i izah edək. Sonra yuxarı qalxarıq. Aa, bunu bilsiniz niyə? Hər yarı hissəni toplayaq. Bax, bura elə belə deyim də, bir kubumuz 1-dir, 1 kvadrat santimetrdir. Bax, bununla bu yarıları toplayıb 1 yazırıq. Yaxşı mı? Sonra gəl bir dənə buç bucağı toplayaq. Buç bucağı tapaq. 1-dir, ortalacaq. Hündürlüyü neçədir? 2-dir. 1 vur 2, böl 2. Bu da 1 eləyir. Sonra eyni də bax, bu da onlandı. Bu da onlandı. Bunu da yazdım. 1. Sonra bax, bu 0,5 düzdür mü? 0,5. Bununla, baba buradaki balaca var ya, burada yarım çıx qalan. Buna bunu toplayıb, bura 1 kimi yazacağım. Yaxşı. Sonra bu indi 3 bucağı tapıram. Oturacağı 2-di, hündürlüyü 1-di. 2-ni 1-ə vurub 2-yə bölünüb, bu da 1 eləyir. Bu da onun kimidir. Bu da 1 eləyir. Sonra, indi yuxarıda, salam ayda. Sonra bu yuxarıda, bu oturacağı 1-di, yuxarısı isə 2-di. 2-ni 1-ə vurub 2-yə böləcəm. Bu da 1 edir. Yaxşı. Yaxşı. İndi baba, burada belə bir yarımçıq üç bucaq görürsünüzmü? Bu yarımçıq üç bucaqla buradakı yarımçıq üç bucağı toplayıram. Neçə yazıram? 1 yazıram. Yəni 0,5 kimi yazmıram da bir də. Sonra indi buradakı üç bucağı tapaq. Baba, buradakı deyirəm. Hündürlüyüm neçədir? 2-dir. Oturacaq neçədir? 1-dir. 2-ni 1-ə vurub 2-yə böləndə 1 edəcək. Bu da onun kimi 3 bucaqdır. Bax, buradakı. O da 1-dir. Sonra bax, buradakı da onun kimidir. Bu da 1-dir. Buradakı da onun kimidir. O da 1-dir. Lakin burada bir dənə balaca yarımçıq 3 bucaq qaldı. Bunun tamamlaması bir şey yoxdur. O neçədir? 0,5. Buradakı 1-lər və 0,5-ləri toplayanda cavab edəcək 13,5 B variantı. Ona görə əvvəldən orada yazın ki, bilin ki, nəyə toplayacaqsınız. Yaxşı. 37-də ən sonunda baxaram. Təzən qayıdım yuxarı 35-ə. Ən pisləri bu deyə. Deməli, necədir bu? 1, 2, 3, 4, 5, 6. Yaxşı. Deməli, uşaqlar, nəyəcək? Bax, tamamlamaq kimi. Necə tamam? Bu kvadratı belə
yerə böldüm. Deyək ki, bax, buradakı kvadratı gətirib burada işarə elədim. Düzdür. Buradakı kvadratı pozuram buradan, gəlib burada işarə elədim. Düzdür. Buradakı yarı hissəni pozub, burada işarə elədim. Düzdür mü? Sonra. Bax, indi sizin üçün elə edəcəm ki, rahat olsun. Sonra bax, bununla 1, 2, 3 yarı hissə qaldı, düzdür mü? Sonra baba, bununla bunu birləşdirib, bax, burada yazıram. Sonra buradakı da balacaları isə, bax, burada qalan balaca yerləri yazacağım. Onda mən kvadratın elə yarı hissəsini tapmış oluram da, düzdür mü? Yəni, mən belə edirəm. Siz elə edə bilərsiniz ki, üç bucaqları ayrı-ayrı tapıb toplaya da bilərsiniz. Mənim üçün misal bu rahatdır. Bunu da edə bilərsiniz. 6-nı 6-ya vuran neçədir? 36 etməlidir. Lakin yarısı qapqara olduğu üçün 36-ı 2-yə bölüb 18 yazıram. Bu qədər sadə. Sadəcə onu tutmaq lazımdır ki, yəni yerinə qoymaq olar mı? Bir dənə damam neçə santimdir burası? 1,5. Çünki niyə? 6 santim opşi verib və 4 dənə damadır. 6-nı 4-ə böləndə neçə edir? 1,5. Düzdür. Onda bu kvadratın sayısı neçə olacaq? 1,5 vur. 1,5. Eləyəcək bir dənə kvadratın sayısı 2,25. Tamam mı? Düz dedim də. Hə. Onda bu da 2,25. Onda bu da 2,25. İndi gəl birləşdirir. Bununla bunun cəmi də 2,25. Bununla bunun da cəmi 2,25. Sonra bununla bunun da cəmi 2,25. Görürsünüz, neçə dəfə istifadə olundu 2,25? 6 dəfə. 2,20. Yəni, bunları toplayırsınız. 36-da Y variantı yazırsınız. 12,5 bu qədər. Sonra 37. 37-də, misal üçün, bayaqlarım onu necə yazmışdıq? Başqa cür yazmışdıq, düzdür mü? Bunu üzrə belə bayaqı kimi təsəvvür edə bilməyəcək. Çünki tam yarı hissəsi dolmuş olmayacaq. İndi gəlin bunu tapa. Deməli, birinci üç bucağın sahəsini tapmağa gəlir sıra. Üç bucağın sahəsində hündürlük. Bax, oturacaq. Bax, bu hissə nə qədədir? 4. Düzdür mü? Burası 4-dür. Bəs yaxşı, hündürlüyü nə qədədir? Hündürlük də 2. 4 vur 2, böl 2. Neçə edəcək? 4 vur 2, böl 2. Neçə edəcək? Daha doğrusu, hündürlük, bax, buradan burada da, belə deyim. Onu mən hardan bilirəm? Çünki, bax, buradan bura kimi, əgər 4 santımdırsa, 4-ün yarısı 2-dir də. Yəni, buradan da bura 4-dür. 4 vur 2, böl 2, neçə edir? 4-dür. Bu 3 bucağın sahəsi 4-dür, bu da 4-dür. Bu da 4-dür. Lap həllə. Bəs yaxşı. Bu kvadratın sayısı necə edəcək? Kvadratın sayısı necə edəm? Bunu beləcə böləcəm 2-yə. Bunu gətirib bura tamamlayacam. Bu birisini gətirib bura tamamlayacam. Onda mən kvadratın sayısını tapıb 2-yə bölərəm də. Düzdür. Kvadratın sayısı buradan bura 4-dür. Buradan bura da 4-dür. 4-ü 4-ə vuran içə 16. Yarısı nə qədər? 8. Deməli, bu 3-ünü mən, daha doğrusu 4-ü mən toplamalıyam. Daha çox buradaydı da. 12, 3-ə qədər 8, o da Y variantı, 20. 9. Nə deyir burada? Ən kiçik çevrən diametri nədir? 2 santımdır. Hə, mənə şıtırxləmiş. Diametri nədir? Diametri mərkəzdən keçən bir vətərdir. Mərkəzdən keçən bir vətərdir. Yaxşı mı? Yaxşı. Mənə deyir ki, ən balacanın diametri 2-dir. Yəni, buradan bura neçədir? 2-dir. Yaxşı. Onda buradan bura neçədir? 4-dür. Yəni, artır da. Buradan bura neçədir? Bura 4-dürsə, bura da 4-dür artıb neçə olacaq? 8. Onda böyük dairənin sahəsi, daha doğrusu, radiusu neçədir? 8. S bərabərdir pi r kvadratı düsturundan. Pi 3-dür. R kvadratı, 8-in kvadratı. 3 vur 64. Neçə eləyəcək? 192. Düz dedim. 3 vur 64, bəli, 192. Opşi əslində sahəm 192 olmalıydı. Lakin, içərisində mən görürəm ki, ağ hissələr var. Yaxşı. 192, indi gəl bir siz necə eləyəcək? Bu 192-dən, bu ağ hissəni çıxaq.
bu ortadakı yumruğunu çıxaq. Yaxşı mı? 192'dan baxaq görə bu ortadakı qara hissə var, daha doğrusu ağ yumru var, onun sayısı nə qədərdir? Buradan bura 2 isə, buradan bura nə qədər 4-dür? Onu bu ortadakı ikinci dairənin radiusu 4-dür. Radiusu 4-dür. S bərabərdir 3 vuraq 4-ün kvadratı 3 vur 16 eləyir 48. 192-dən 48 çıxanda bax mən buranı tapmış olacağam. Çünki 192-də 48 çıxanda bu sahəni çıxanda buralarını tapmış olacağam. 192-dən 48 çıxanda çədir 4 144. Alın. Oy. Deməli bu ştirxlənmiş isə nə qədərdir 144? İndi bu biri balaca ştirxlənmiş tapaq. Aha. Deməli, indi isə bu balaca bu balaca ağ sahəni tapaq. Deməli, nə edəcəyik? Burada ştirxlənmiş hissə var, kiçik bir dairə. Kiçik bir dairənin içərisindən bu ağ dairəni çıxmalıyam ki, ştirxlənmiş tapım. Deməli, yaxşı getdi. Mən 3-cü dairənin radiusunu tapıram. Bax, 2. Çünki niyə? Bu radiusun, yəni ortasına bura kimi sahə nə qədərdir? Yəni radius nə qədərdir? 2-dir. Yəni 2-nin kvadratı vur 3, o da neçədir? 12. Deməli 3-cü dairənin sahəsi 12-dir. Mən də bu balaca ağı çıxaram ki, burdakı ştirxlənmiş tapım. İndi bax belə deyim, bu ortadakının diametri 2-dirsə bu balacanın, onda radius nə qədərdir? 1. Yəni 1-in kvadratı vur 3, pi r kvadratı axı düzdür. 12-dən 3 çıxanda bu ştirxlənmiş sahə nə qədər qalır? 9. 144 üstə gəldi 9 neçə eləcək? 153. D-yə bərabərdir YC. O da bərabər. AB bərabərdir. Nə? AB nəyə bərabərdir? 4 FB bərabərdir 16. Düzü. F-a ait nə veriblər? 4 FB bərabərdir 16. Onda FB-m neçədir? FB-m 4-dür də, çünki 16-nı 4-ə böləndir. 4 eləyir. Düzü mü? Bura 4-dürsə, mənə də AB neçə verib? 16 verib də o pişi. Buradan bura 16 tutsa, 16-dan 4 çıxanı, deməli oturacağı, 3 bucağın oturacağı 12-dir. Verdə mənə belə bir şey yazıb ki, 2 BC bərabərdir 16. Onda BC-mizin qiyməti neçədir? 16 bölü 2, 8. Onda bax, BC də burada axı. Düzü mü? Mən də elə hündürlük lazımdır. Mənə əgər bura 8-dir, deməli 3 bucağın da elə hündürlük 8-dir. Yazıram. Oturacaq var hündürlük, böl 2, 12-ni 8-ə vurub, 96, yəni 12-ni 4-ə vuracaq, 48. A variantı. Gəl, yenə tamamlamayla edəkmi? Bax, bunu gətirirəm, bura tamamladım. Niyə görə tamamlayıram ki? Hə, yaxşı, tamamladım. Tamamladım. Sonra... Bunu da ki, buradan pozu, bura tamamladım. Onu tamamilə qara olan saradır. 1, 2, 3, 4, 5. Yaxşı, neçə hissəyə bölünüb? 1, 2, 3, 4, 5, 6, 7, 8 hissəyə bölünüb. Onu nə yazacağım? 5 böl, figurun neçə faizi rənglənib? 5 vur. 5 böl 8, çünki niyə görə? Rəqlənmiş hissələrin sayı böl tam hissə, axı neçə dənə hissəyə bölməsini tapmalıyım. 5 böl 8 vur 100%. O da ki, cavabımı yazıram, 62 tam, onda 5. Bu qədər sizə variantı. Axır ki, perimetrə gəldik bizdə. Perimetr, bayaqdan sahə işləyirdi. Perimetr. Deməli, perimetr neyəcək? Perimetrdə sadəcə olaraq qarşı tərəfləri tapıb, bir-birinə toplayıb tapmalıyam. Bir də sizə asan bir üsul deyim, xarş edirəm. Yəni, misal üçün, buradan bura qədər, deyək, neçə santimetr? Bax, buradan bura kimi 3-dür, 3-dür gəl, burada 8-dir, yəni bunu cəmi 8-dir. Yəni, 3-dür gəl, 8 neçə elir? 11, plus. Onu aşağıdakı olan oturacaqlarında cəmi 15-dir. Yəni, bunun cəmi neçədir? 11. Yəni, bax, buradan bura qədər uzunluq 11-dir. Yəni, promo elə elə yaza bilərsən. Sonra, bura 4-dür. Hündürlük neçədir? 4-dür. 4. Üstə gəl. Onda bununla bərabər olan, bax, bununla, bunun cəmi də 4-dür. Onda neçədir? 8. Sonra, baxaq görə, niyə toplamamışıq?
Anasını üstüne xaç çəkməmişəm, sonra olaya yazıram. Bura 2-dir isə, bura neçədir? 2. 2 üstə gəl 2, neçədir? 4 yazıram. Bir də bu hissəni toplamamışam. Bax, bura 2-dir isə, bura neçədir? 2-dir. Bura neçədir? 2-dir. 2 üstə gəl 2, neçədir? 4. Görürəm ki, bütün hamısı üzərinə xaç çəkmişəm və cavabı tapıb. 8-8-16, 22 üstə gəl 16, 38 isə... Harasın? Harasın indi? 22 üstə gəl, hədə? Şurada gözü baxaq görə. Çünki burada nəsə yazılıb? Burada cavab 42 dənədir. B variantı və düpbədüz 38. Deyəm, birdən səhvliyə olar ona görə. 43. Aha, bu çox lap sadə. Perimetrdə 1 santım, 2 santım, 3, 4, 5. Çünki neyə hərəsi 1 santım? 1, 2, 3, 4, 5, 6, 7, 8. Bəlkim 8. Bir də bu 9, düzü. 9 əgər 2 neçədir? 9 əgər 2, 11. Plus, Niklas. İni bax, buradan bura kimi 1, 2, 1, 2, 3. 3-də 3 gəlirəm. Sonra bax, burası 1, 2 neçədir? 2 sandım, plus. Burası 1, burası 1, 1, 1. Yəni 1, 2, 3. 3 gəlirəm üzərinə. Plus bir dənə burada hündürlük qaldı. Bax, buradan kimi neçədir? 1-dir. 1-dir. Yazdım 1. Buradan bura kimi də neçədir? 2 santımdır. Yəni neçə? Üstəgəl 2 yazıram və topluyuram. 11 üstəgəl 3, 14, 10 üstəgəl 3, 17 üstəgəl 3, 20, 23, 43-də cavab B variantım. Bu çox sadə bir şeydir. Yəni, əgər orada haradasa hesablamanın səhvliyi olub sözünüz qeyd edin. Sonra bu, buradan bura hündürlük 8 verib, hündürlük 8 olacaq. Yəni, bura 8-dirsə, 8 plus. Onda bunun, bunun cəmi neçədir? 8. Heç tapmağa ehtiyac yoxdur ki, hansının neçəyə bərabərdir. Sonra, indi oturacaq 14-dürsə, onu yuxarıdakı da olan oturacaqlar 14-dir. Yəni, bu, bunun cəmi 14-dür. Sonra indi ortalıqda hansılar qalıb? Bura yazılmıbdır. Bax, üzərinə xətt çəkməmişim. 2, bura 2-dirsə, burada 2-dir. Yəni, 2 üstə gəl 2 neçədir? 4. Sonra, bura 4-dürsə, bura 4-dürsə, bura neçədir? 4-dür. Bura 2-dirsə, bura da 2-dir, bura neçədir? 4-dür. Və bunun cəmini hesablayırıq. Sonra bunu da toplayanda neçə edəcək 44-də? A variantı edəcək 45. 45. Buradan bura 8 cm-dir. 8 plus yazırıq. Onda bu bir tərəfdən də hündürlüklər, yəni bunun cəmi 8-dir. Bunu da yazırıq. Sonra buradan elə bil, uzunluğum 12-dir. Yəni bunun cəmi 12-dir. Onda əmcən aşağıdan da bunun cəmi 12-dir. Lapayala. Aha, mən indi tapmayla. Bax, buradan bura 8 idi, düzdürmü? 8 idi. Yəni, bax, buradan bura 8 olmalıydı. Mən 2 dənə hissəni tapmayla. 8-dən 5 çıxanda bu ikisinin cəmi 3-3 qalır. Onda bura 1,5-dir. Bura 1,5-dir. Çünki mənə lazımdır indi o, ona görə. Bura 1,5-dirsə, deməli, burada 1,5-dir. Burada 1,5-dir. 1,5 üstə qəl 1,5 neçədir? 3. Üstə qəl 3 yazmalıyam. Plus. Eyni ilə, bura 1,5 isə, burada 1,5, çünki nə 2 dən xət var da. Bu ikisinin cəmi neçədir? Bu da 3. Bir də ki, nəyə toplamadım? Bax, bax, bu hissəni. 2 üstə gəl, burada eynidir 2. Neçə eləyir? Bu da 4 eləyir. Bunda cəmi hesablayanda cavab 50D variantın. Buna da 46-da. Yaxşı, hesablayaq da. Birinci gəl, bir dən hündürlüyü tapaqma. Hündürlüyü bax, 1, 2. 3, 4, 5. Hündürlüyüm neçədir? 5. 5 plus. Bura hündürlük 5-dir, mən qarşıda 5-dir də. Plus. Oturacağı tapaqma buradan. 1, bax, 1, 2, 3, 4,
da 5'dir. Oturacaq 5'dirsə, onda deməli bu hissədə 5'dir. Və bu qədər. 20. C variantı. Son 10 misalımız. Bu nə deməkdir? 10'dur da düzdür. Bura hündürlük 10'dur. Bu bunun cəmi 10'dur. Onu sağ tərəfdən də bunun cəmi 10'dur. Yaxşı. Oturacaq nə qədərdir? Buradan bura 7. Buradan bura 5. Neçədir? 12. Bunu yuxarıdan da oturacaqlar 12. Yəni bu 12. Əgər bura 2-dirsə, bura da 2-dir, bura da 2-dir. Onda bunları da toplamaq lazım. 2-sə gəlir ki, neçədir? 4. Bu neçədir? 30. Daha doğrusu 44-sə qədər 48. 47 C variantı. 48. 48. Toplayaq da. Bura 5-dir. 5 yazıram. 2 üstə gəl 1, üstə gəl 2 neçədir? 2, 1, 2, bir dənə də burası 1-dir, düzdür. 2 üstə gəl 1, 3, 3 üstə gəl 2, 5, 5 üstə gəl 1, 6. 6 üstə gəl 4. Yəni 4 yazıram. Plus. Bura 1, üstə gəl 2, 3 yazıram. 3 yazıram, indi birazdan buranı gələcəm, tapacam. Sonra bura 2-dirsə, bura neçədir? 2-dir. Bura 1-dir. Bura 4-dirsə deməli bura 4-dür. İndi bir az onları da yazacağım. Bura 1-dir. Bura 2-dirsə burada 2-dir. Bura 2-dirsə qarşı tərəfdə 2-dir. İndi bunları toplayaq. 2 üstə gəl 1, üstə gəl 2, üstə gəl 1. 6. Plus. Bura 4. Plus. 1 ilə 2 ilə cəmi neçədir? 3. İndi bax bu hissəni 48-də o hissəni tapmaq üçün nə edək ki, biz o hissəni tapa bilək. Deməli, baxaq. Qulaq asın. Qulaq asın. Burada biraz santimetri, biraz səhv verilib. 5-dən. Baxın, uşaqlar. İndi bu hissələri bir dənə silim. Bura kimi toplayan neçədir? 5 üstə gəl 6, 11. 11 üstə gəl 4. Yəni, toplamayaq. Baxın, diqqətlə. Baba, bir dənə buranı birləşdirim. Buranı birləşdirim. Düzdür. Bura kimi gətirsəydim. Bax, bura 1 santimetrdir. Ya bura kimi gətirsəydim 1 olacaqdı. Bunu da bura kimi gətirsəydim 1 olacaqdı. Düzdür. Və bütün hündürlük nə qədərdir? 5. 5-dən 1 ilə 1-i çıxan, 5-dən 2 çıxan nə qədər qalır bura? 3. Demək, əlavə nə qədər toplamalıyam? Bir də 3-ü toplamalıyam. Vəsio. Mən indi bunu toplasam 11 üstə gəl, misal üçün burada 4 var, 15 üstə gəl 10, 25. 25-in üzərində 9 gələndə neçədir? 34, C variantı. 49. Hündürlüyü 12-dir. Bunun yazmadı. Bunun cəmi 12-dir. Sağ tərəfdən də onda hündürlüklərin cəmi 12-dir. Oturacaq 5-dir. Yəni bunun cəmi 5-dir. Onun aşağıdakı oturacaq da bununla bunun cəmi 5-dir. Bax, bura 2-dirsə, bura neçədir? 2. Bu ikisini də toplayıb, pramoyu bura 4 yazıram. Bir də haralar toplamamışam. Baxın, bu qalıb, bu qalıb, bu qalıb, bir də ki, bu qalıb. Hamısı da A-A-A-dır. 4 dənə qalıb, 4 dənədir. Hərəsi bir dənədirsə, yəni 4-ü 1-ə vurub 4. Bunları toplayanda 24 üstə gəl 10, 34 üstə gəl 8, 42, Y variantı 49, 50-ci misalda. 50-ci misalda. Birinci gəlinin, bax, bura 2-dirsə, birinci gəl oturacağı tapaq. Bura 2-dirsə, bu aşağısı 2-dir. Onda oturacaq neçə santim olur? Buradan bura 6, bura 2, bura 2. Neçə elədir? 10. Yəni bunun, bir də bunun cəmi neçə oldu? 10. Onun yuxarıdakının da cəmi 10-dur da. Yəni bunun və bunun cəmi 10. Düzdür mü? Mən artıq bunları poza bilərəm. Başadakını. Yaxşı. Sonra indi bura 3-dürsə, bura neçədir? 3-dür. 3 üstə gəl 3 neçədir? 6. Sonra bura 2-dürsə, bura da 2-dir. 2 üstə gəl 2 neçədir? 4. Yaxşı, 4. Yaxşı, bax, buradan bura hündürlük 3-dürsə, deməli, bu da 3-dür. Bu ikisinin də cəmi 3-dür. Yəni, 3 üstə gəl 3 neçədir? 6. Bunlar toplayan neçədir? 30, 36. 36 cavab A variantı 56-dır. Az qalıb. 50-ci misalda 56 nə idi?
50-ci misalda cavab 56 idi. 51 yeni perimetrdir. O bu üçün cəmi neçə? 9. 9. Və onda aşağıdakının da cəmi bununla bunun cəmi 9. Hündürlük 11-dir. Yəni hündürlük bu bunun cəmi 11. Bunun sağ tərəfdən də bunun hündürlüyü yana, yəni hündürlüklərin cəmi 11 olmalıdır cəmi. İndi haralar toplamadıq baba? Bununla bu qaldı düzdür. Biri 3 verdi və o bir də 3-dür. Qarşı-qarşıya da 6. Burada 3 veribsə, onu qarşı tərəfdə 3-dür. 3 də gəlir 3 6. Bunları toplayıb 18 gəl 22. 18 gəl 22 40, 40 gəl 12. Burada arasın səhv topladıq ki biz. 51-ci misal düzdürmü? Burada arası. Uşaqlar. Burasına baxın, burası heç gözümüzdən yayınıb ki, buna baxın. Bura 2-dirsə, deməli burada 2-dir, burada 2-dir. Bunu da toplama. 2 üstə gəlir ki, yəni 4. Bunu da toplamaq lazımdır. Görürsünüz, incə bir ayrıntı. Bunda cəmi 56 edir. Yaxşı ki, çox suala düşmüyüm. 52. Birinci uzunluğu tapaq. Promo hesablaya bilərik biz burada. Yaxşı. Promo, yaxşı. Bir dənə uzunluğu tapaq birinci biz hələ bir. Uzunluğa. İçisi də gəl 1, 4. Yaxşı. Deməli, baxın. Buradan, bax buradan. Bura kimi neçədir? 4-dür. Çünki niyə? 1, 3. Düzdür mü? Bununla bunun cəmi 4-dür. Onu aşağıdan da bununla bunun cəmi 4-dür. Düpbədüz. Bax buradan, bura kimi neçədir? 3-dür. Onda bu ikisinin də cəmi 3 olmalıdır. Daydında, yəni 3-də gəl 3, 6 promo yazdım. Yaxşı, bu oturacaqlar getdi belə. İndi hündürlük 2, üstə gəl 1. Hündürlük neçəymiş? 3-üymüş. Onda sağ tərəfdə hündürlüklə 3 olacaq cəmi. İndi bu hissə qaldı. Əgər buradan bura 2-dirsə, bunun yarı hissəsi 1 olacaq. Yəni, bura promo 2 yazacağım. Cəmi hesablayacağım. Siz Allah, bura neçə yazmışam? 3 yazmışam. 8 üstə gəl. 12, 20, o da elə 22, yəni 52-də cavab D variantı, son 4 misal, 53, 53-də hündürlük 8-dir, 8 plus. İndi diqqətlə qulaq asın. Bununla bu yarısının cəmi 8-dir, çünki elə bir fikirləşəm ki, bu bura gəlir də, düzdür mü? Bu yarısının cəmi 8-dir. Plus, indi oturacaq 13, bir də aşağıdakı bu. Bu, bunun cəmi 13-dür. İndi baxa görə nə qalıb? Bax, bura qalıb, bura 2 veribsə, demə buradır ki, 2 üstə gəlir ki, 4. Sonra bu da getdi. Sonra bax, bu hissə qalıb. Bura 3-dürsə, demə bu yarı hissədə 3 qalıb. Düzdür mü? 3 üstə gəlir 3, 6. Bunlar toplayanda 16 üstə gəlir 4, 20, 26 üstə gəlir 26 üstə gəlir 16 tapıb. Daha da 26 üstə gəlir 26, 52. Cavab B variantı yazacağım. 54 perimetrdir. Buradan bura 32-dir. Yəni, bunun cəmi 32. Eyni aşağıdakı da. Bu. Hündürlüyü 12-dir. Bu. Onda sağ tərəfdən də bunların cəmi 12-dir. Yəni, 24 promo yazım. Ni görə, nə qaldı ortada? Bax, bura qaldı. 4. 4, 8, 8 üstə gəl 4, 12, 12 üstə gəl 4, 16, promo 16. Aşağı qalıb, eyni şeydir, burada 4, 4 üstə gəl 4, 8, 8 üstə gəl 4, 12, 12 üstə gəl 4, 16. Və bunları toplayıb cavabımızı 54-də Y variantı 120 yazacağım. 55, fiqurun rəqlənmiş hissəsinin perimetrini tap. Çox sadə. Sadəcə bilsin necə, hər tərəfi toplayın da, yəni 1, 2, 3... 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, inşallah 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30, 31, 32, 33. Bunu testə toplamaq da lazımdır. Bunlar testə belə elə bir 2 üstə gəlir, 1 üstə gəlir. Bax, bu qıraqları toplayacaqsınız. Qıraqları toplayıb, cəmi promo yazacaqsınız. Yaxşı mı? Sonra, indi 56-cı misala keçək. 56-cı misalda eynisidir. Onu da yazaq, bitsin. Də gözlüyüm. Aha,
Burada deməli 55-də nə alındı cavab? A variantı 46, 57. 57-də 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 bu da həmçinin 12-mində qıraqları toplayırsınız. Sadəcə qıraqları toplayırsınız. Qıraqları sadəcə toplayırsınız. Perimetr nədir? Qıraqları toplamaqdır. Bunu toplayanda cəmi 38 edəcək. Bu qədər. İndi siz mənə zəhmət olmasa deyin. Mənə aid bir salam Zeynəb, salam. Mənə aid bir sualınız, bir sözünüz var mı? Yəni, mən bütün hamısını bitirdim. Sadəcə olur, bir dənə biri var idi. Orada indi vaxtımız alınmasın deyə, vaxtımız çox getməsin deyə burada demək istəmədim. Əgər orada bir səhvlik varsa, sizə atacağım, bəyan eləyəcəm hər birinizin qrupunda. Yaxşı mı uşaqlar? Özünüzə yaxşı baxın, hələli, inşallah gələn dəstə görüşərik. İnşallah, belə deyim də, sabahlarım yeni bir mövzu keçid edəcəyik, həmçində onun ev tapışırıqlarını da eləyəcəyik. Sabahlarım əslində belə etməliydik də, sürət məsələsinin deyəsən məsələlərinə baxmalıydıq birlikdə, ona sonra